Əziz kitab sevərlər, bugün sizlərə fransız yazıcısı Aleksandr Dumanın Üç Müşketiyor romanını təqdim etmək istəyirəm. 19-cu əsrin məşhur fransız yazıcısı Aleksandr Dumanın əsərləri sərgüzəşt və macera romanları kimi hələ də öz əhəmiyyətini itirməmişdir. Doğrudur, həmin əsərlərdə lirik təsirli səhnələr yoxdur, lakin yazıcı əvvəldən axıra dək hərəkətdə olan qəhrəmanlarını həmişə yeni vəziyyətlərə salaraq və onları böyük ziddiyyətlər qarşısında qoymaqla öz oxucusunu intizarda saxlamağı bacarır. Kəskin mühakimə, təsvirdə və xarakteristikada yığcamlıq kimi vasitələr Duma romanlarını maraqlı və əyləncəli etmişdir. Tarixi həqiqət və həyatilik nə qədər az olsa belə, keçmiş Fransa həyatını öyrənmək baxımından həmin əsərlər, o cümlədən Üç Müşketiyor romanı bugünün oxucusu üçün yenə də maraqlı olaraq qalır.